Siz de hoş gelmişsiniz. Bir gün öyle bir gün düşün. Ağaçların çiçeği açan vaxtı, ben öşelerin çiçeği açan vaxtı, onlar yazın gelişinde büyük bayram gündür. Öyle sizin de gelişiniz de hem bayramdır, hem toydur, hem firavanlıktır, hem şenlikdir. Xudavənd alım size can sağlığı versin. Həmişə belə toyda iştirak edeyim. Ki, Habil kişi Habil dayı deyirsən, ondan balacasan mı yaşda? Mən Habil dayı deyim yani ki, bugün hörmət mənasında. De görüm, indi bax bu toyda Ziyəddin dayım hansı yeməkləri hazırladı və neçə teş, neçə qazan? Qanunu, qanunu. O deyirlər, bir dəfə siz bir leyrikdə bir çay gediriniz, imanlı çay verir. Siz de çay getirdiniz size. Dedim, hiç olmazsa bir dodak yeri koydu. Eyvun Allah için bunu, ben ne tercih için bunu. Şimdi ben büyük kanunu Qarabağ soğuzu pişirmişim. Bəli, 7 tiyan soğuzu pişirmişim, çeş göstereceğim indi. Maşamız da var, orada çavalı bir tarafdadır. Yani için bugün güzel bir gündür. Qazimizin bəyat edim. Allah Teala o timsalı bütün qazilərimizin can sağlığı versin. Subay qazilərimizin bugünkü kismet eləsin hamısına. Görüm köməkçin var yoxsa təksən? Mən tək kontrapasta. Bəli. Deyirəm Mehdi Kazımov. Restoranın salisti Mehdi Kazımov. Bəxtiyar filmində deyir ha. Deyir, mən pulumu verim, mən şimdi yedim. Mənim pulumu kim verəcək? İndi görüm ki, pulunu almışsan yoxsa sonra? Günel xanım, pul axırda alırıq biz. O da belə alırıq. Məsləhətlə nə imkandır? Nə verər, verər. Nəyə çatırsa o məsləhətlə. Daha bunu verəsən söhbəti yoxdur. Bəli, məsələn. Gücün nəyə çatır o? Bəli, çünki mən bu cəmaatla daim işləyən adamam. Və ona görə də gərək eləyəsən ki, bu günün səhəri də var. Bir el-eli saxlayır da, düzdürmü? Bəli, bəli. İndi baxa bilərik qazanlarına, yeməklərinə. Hardan buyura bilərik, buyura bilərik. Görüm tək işləyirsən yoxsa köməkçin var? Bu qadın kömək eləyir. Yaradır mı səni? Bəli, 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 yaradır. Ay gözəl Elmiram, xoş gördük səni. Sizi də xoş gördüm. Xoş gəlmisiniz. Biz nətərsən? Xoş gəldin. Biz hara gəlmişik? Ağdam rayonunun Çəmənli kəndinə. Xoş gəlmisiniz siz hər biriniz ayrı-ayrığında. Təşəkkürümü bildirirəm sizə. Əziyyət çəkib addımlamısınız. Bəli. Əziyyəti yoxdur, əstəğfurullah. Əziyyəti elə bizim oğullar çəkib. Həm 1-ci Qarabağ müharibəsinin iştirakçıları, həm 2-ci Qarabağ müharibəsinin iştirakçıları. Tək elə oğullarımızın qapısında toylar olsun. Biz də ora bəhbəhlə usanmadan, yorulmadan gələk. O gün olsun ki, sənin öz qapında toy olsun. İnşallah. Sənin qapına toya gələk. İnşallah. Amin. Hər bir ailəyə qismət olsun bu sevinc. Pul alırsan ha ya şirinlikdən ya nə bilim zəhmət haqqına de görüm düzündür kişi tən bölürsən yoxsa mən yaşlıyam mən böyüyəm təcrübəliyəm deyibən pulun çoxunu özünə götürüb elə köməkçi olub pulu verirsən qıza. Kasır odur, yo. Əvvəldən kasır odur. Mühasib odur. Bəli, kasır odur. Çünki inanırsan ona. O pula gir adam deyil, inanıram. Gizlətmir pulu. Yo, yo, yo. Düzün deyil. Yo, hər şey, yo, gizlətmək yoxdur. Yo, yo, pula gir adam deyil. Bugünkü günə hər birinizə bugünlər hər bir ailəyə qismət olsun. Bugünkü toydan. Amin. Bütün şəhidlərə Allah rəhmət eləsin. Qazilərə can sağlığı arzulayıram və onun böyüdən ata anaya minnətdaram ki, belə igidlərimizi böyüdüb boya başa çatdırıblar. Böyüdüb. Bugünlər bizi fəxrimizdir. Fəxr eləyirik ki, bu cür bizim qəhrəmanlarımız var, bu cür şəhidlərimiz olubdu. Bu cür prezidentimiz var, güclü. Ordumuz güclüdür. Ustama təşəkkür edirəm ki, ən başda olmaq şərti ilə ki... Ziyəddin dayı bilirsən nə deyir? Deyir, kassir odur, deyir, mühasib odur, deyir. Pullar səndə olur, ə? Yəni, pulu veriblər, qoy, saxlayırsan. Qaytarıb sonra... 5-dən 10-dan götürüb vermirsən, bəs, amma mən olsam götürərəm, Yox, halal üzülməz, haram qutarar, halal üzülməz. Halal incələr, amma üzülməz. Üzülməz, bəli. Düzdük, düz...
yaxşıdır da. Düz olanda fəxrimizdir ki, hər bir şeyin düzlüyü gözəldir. Çünki halallıq ruzini artırır. Təşəkkür edirəm gözəlim mənim, var olasan. Həmişə elə toy qapısında olasan. Hə, əllərin nə tər deyimi, bax belə işdə, gücdə, xeyir işlərdə olsun, cibində pullu olsun. Qız. Şükür, şükür. Hər bir şeyimiz var. A, varlıq nədir? Evlatlarımızdır birinci. Evimizdir, rahat da çörəyimiz var. Büyünlər Allah cəmaata verir, cəmaat da bizə verir. Düzdür, çünki deyir ki, sənətkarı el dolandırar, şükürlər olsun, hər zaman sizi toyda görək. Amin. Təşəkkürlər. Sizə də çox sağ olun, Günəyir xanım, əziyyət çəkdiniz. Çox var olun. Sizə dəyənir minnətdarımı bildirirəm, hər birinizə. Təşəkkür edirəm sizə ayrı-ayrığında. Kaş Allah'ın altında şəkil çəkdirərik. Çəkdirərik qurban sənə, canımsan, baş üstə. İndi baxa bilərik, bəli, nələr bişirirsiniz? Bəli, baxaq. Dedin nədir, Qarabağ sovuzu? Qarabağ sovuzudur, özü qanlı Qarabağ sovuzudur, pişmişik. Baxaq. Bəli, buyura bilərsiniz. Hə, babam göstərsin, 1, 2, 3, 4, 5, 6, 7 teşt, əziz tamaşaçılar, Qarabağ sovuzu hazırlayırıq. Toya nə qədər adam gələcək, bilmirsən? Təxmini 450-500 nəfər. 450 deyirlərsə 500 nəfər gələcək nağdı. Bəli. Siz də ehtiyatlanan hazırlayırsınız. Bəli, hazırlayırıq. Hələ bir 50 nəfər artıq hazırlayır ki, onlar ürək, bir də artıq qonağımız olar. Çatsın. Bəli, çatsın da, hamı toydur. Toy, deyə toy, doy. Ye. Toy, doy deməkdir. Əla. Qarsıldım. Sağ olun, sizlə bahəm inşallah. Həmişə toy yeməkləri dadlı olur, əziz tamaşaçılar. Çünki mən bu aşbazlardan soruşmuşdum, deyir, evdə qazanda deyir, ətin az hissəsi bişir, yəni ailə üzvlərinin sayına görə. Amma məclislərdə, böyük tiyanlarda kəsilən dananın, yəni qoyunun, quzunun bütün hissələri bişir, o dadlar bir-birinə qarışır. Həm də ocaq da ona dad verir. Ona görə toy yeməkləri, bax belə, məclis yeməkləri dadlı olur. Hə, belə. Və samaşaçılar, o tiyanların da yanları görürsünüz, kömürdür, qaradır. Yəni, hər zaman deyirik nəyə görə? Çünki onu yuyucu vasitə ilə kömürü qarışdırıb, teştlərin ətraflarına çəkirlər ki, yemək bişirəndə yağ daşır, o yağ həmin o kömürün və yuyucu vasitə qarışığının üzərinə düşsün, onda yumaq asan da olacaq. Amma onu çəkməsələr, o dəmirə yapışır, teştə yapışır, saqqız kimi olur ona görə. Fariz, qarsılırıq uzaqdan. Maçalarımız da var orada, gedək ora. Əziz tamaşaçılar, dayının dediyi kimi bu da maçalardır. Bu ancaq kişilərə gedir. Elə tikənin yekəliyinə görürsən ki, bu kişi yeməyidir. Bunu arvada versən, 3 gün buradadır. Qopar ki, qopardasan. Hə, əla. Bərəkətli olsun kişi. Sağ ol. Sağ ol, var ol günən. Üstünə də adını yazmışsan ki, qazanın qapağını oğrayan olmasın, Ziyəddin. Hə? Çünki kimsə gəlib aparır arada, hə? Aparmaz, deyirsən qabı, yəni onu tez yuver, deyir ki, qazanın qapağının hansıdır. Amma dokumentiyan da baxadım, üstə yazılır, özüm də burada. Faktla deyirsən ki, oradadır, hə? Ziyəddin. Bəli.